Salam uşaqlar. Bilirsiniz ki, ilin 4 fəsli var. Bunlar yaz, yay, payız və qışdır. Budur uşaqlar, artıq qış qurtarıb və yaz fəsli gəlib. Mart, aprel, may ayları yaz aylarıdır. Yazda səma aydın, təmiz, buludsuz olur. Yaz günəşi isti və parlaq olur. Parlaq günəş işıq saçaraq bizləri isidir. Baharda bütün təbiət oyanır. Ağaclar tumurcuqlayır, onlardan yarpaqlar əmələ gəlir. Otlar yaşıllaşır, ilk yaz gülləri çiçək açır. Quşlar mahnı oxuyur. Bəzi quşlar isti ölkələrdən qayıdırlar. Heyvanlar qış yuxusunda oyanır. Ayı, kirpi qışda yatıb yazda oyanırlar. Dəlelərin, doğşanların tüklərinin rəngi yazda dəyişir. Həşəratlar ortaya çıxır. Kəpənəklər çəmənlikdə uçur, qarışqalar torpaq üstündə gəzişirlər.